Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyicilərim. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Deməli, mən bu günləri çox mühüm bir məsələyə toxunmaq istəyirəm. Yəqin ki, bu 44 gün bizim bu erməni şərəfsizlərlə apardığımız 2-ci Qarabağ döyüşlərində biz 7 dənə torpağı bizim şanlı ordumuzun, şəhidlərimizin, qanlarını orada tökmüş yaralılarımızın sayesinde aldık. Bəli, bu 7 torpağı her dəfə bizə televizyon vasitəsində deyəndə xalqımızın sevincinin həddidir. O qədər aşıb daşırdı ki, biz bir anlığa COVID-19 xəstəliyini yadından çıxartdıq. Hamı küçələrə çıxdı, ara məsafələrə rəayət eləmədilər, ağızlarına maskaları götürdülər. Mənim bugünkü çıxışım, fikir veririz gəlciləcilər, artıq Azərbaycanda bu testlər edirlər. Gəlib çatdı 3700-ə. Xəstəlik gün ərzində 3700. Statistika göstərir ki, artıq gündə 30-37 arası ayın 27-sinə dünyasını dəyişən olub. Bu bilirsinizmi nə deməkdir? Bu o deməkdir ki, artıq 3-cü Qarabağ savaşı COVID-19-la Azərbaycanda başladı. Əgər biz gündə 35-40 belə bu xəstəlikdən dünyasını dəyişənlər olacaqsa, bir 3 ayda geçsə nə olacaq? Deməli, Qarabağ döyüşlərində bizim şəhidlərimizi verdik, torpağımızı geri aldıq. Yaralılarımızın sayəsində torpağımızı geri aldıq. Balalarımızın sayəsində torpağımızı geri aldıq. Bəs indi nəyi geri alırıq? Mən buradan üzümü tuturam o qeydirmə operativ qərargaha. Mən buradan üzümü tuturam Beqeyrət Alkaş Xaniqa Səhiyyə Naziri Oktay Şirəliyevə, qızını erməniyə verən, özü rusa qulluq eləyənə. Mən buradan üzümü tuturam təbibdir, nədir, bilinmir bu nə məhzəbə qulluq eləyir orada büdcədən havayı maaş alanlara. Bir tədbir görün. Bir tədbir görün. İş onda deyil ki, qərar çatdız, ağızlarını küçədə bağlamayanlar 100 manat, 200 manat cərimə olunacaq. Siz ancaq bu pulu fikirləşirsiniz. Bunun qabağı alınmalı deyə. Bugün sabah qalxacaq, Allah göstərməsin, 3700, 4000 banitsalarda yer olmayacaq, xəstələri küçələrə qoyacaqsınız, camadır küçələrdə olacaq. Bir şey ki, məndə olan məlumata görə COVID-19-u test eləyib yoxlamağa ləvazimatlarınız çatmır. Ancaq ağrıları eləyirsiniz. Bu hara gedir belə? Hamımız bilirik ki, bu COVID-19 yaşlı nəsli tutur. Və ən əsası kimin şəkəri, kimin ürəyi xəstə və kimin immuniteti zəifdir, onları tutur. Hara baxırsınız? Neyinirsiniz? Nə olacaq bunun axırı? Bəli, bununla məşğul olmalıdır Azərbaycanın prezidenti İlham Əliyev. Biz bilirik, biz müharibədən təzə çıxmışıq, hələn bilinmir bizi nə gözləyir. İlham Əliyevin başı qaçışıb siyasətə. İlham Əliyev bugünkü gün həmin orada şəhidlərimiz, həmin orada yaralılarımız, həmin Qarabağ torpağını, 7 torpağı aldığımız minaları təmizləməkdən hələn hiləgər Rusla mübarizəsini aparır ki, görən bunun axırı nə olacaq? Yaxşı, bu İlham Əliyevdir və İlham Əliyevdən başqa məmurlar yoxdur. Bu adını çəkdiyim, operativ boyu yerə soxduğum qərargah, adını çəkdiyim səviyyəsiz erməninin qaynatası Oktay Şirəliyev, adını çəkdiyim bilinmir təbibdir, nə poxa dərmandı o. Siz neyinirsiniz? Mən buradan üzümü tuturam Azərbaycanın, Allah səni qorusun, bəlkə tək 2-3 olan qeyrətcil oğlu, 44 günü gecə gündüz mavi ekranlardan çıxmayan, 44 günü bütün günü döyüş bölgələrinə, atılan minalara gedib yerlərinə baş çəkən, ürəyi Azərbaycan xalqın ürəyi ilə döyülən, qanı Azərbaycanı qana axan Hikmət Əziyevə xahiş edirik, tədbir görün. Qoymayın bu xəstəlik bizim yaşlıları, bizim immuniteti zəif olanları, bizim şəkər və ürəyi xəstə olanları gəlib aparsın. Bir tədbir görün. Biz bir anlığına sevincimizdən o qədər yenə edirəm, hamımız küçələrə çıxdıq ki, bu
Xəstəlik 2020-ci ilin bəlası. Bu il bizə çox bəlalı il oldu. Bu il bizə ömrümüzün axırına kimi yadımıza qaldı. Bu il biz çox torpağımızı aldıq, amma çox itkilər verdi. Heç olmasa Hikmət Əziyev, qoymayın bu xəstəlik yerdə qalanlarımızı gəlib aparsın. Bir tədbir görün. Sizdən xahiş edirəm, sizdən rica edirəm. Bir şey ki, eşitdiyimə görə, o vaksin dilər, nə dilər, o çatışmır peyvənd eləmək üçün. Biz hara gedirik? Hikmət Əziyev və Hikmət Əziyev kimi ürəyi Azərbaycanla döyünən, qanı Azərbaycanlı, qanı axan məmurlar var. Bizim xalqı kömək edin. Qoymayın bizim yaşlılarımızın kökü kəsilsin. Sağ olun, əzizlər.